Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Rusya sülh məramlı qüvvələri üçtərəfli bəyanatda onlara həvalə edilmiş missiyanı yerinə yetirmir və bu ciddi narahatlıq doğurur. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan İtaliyanın La Repubblica qəzetinə müsahibəsində bildirib. O qeyd edib ki, Ermənistan ictimaiyyəti kollektiv təhlükəsizlik müqaviləsinin təşkilatının davranışından dərin məyusluq yaşayır və məhz bu səbəbdən İrəvan 2022-ci ildə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının Paris sammiti zamanı bir sıra sazişləri ratifikasiya etməyib. Paşinyan həmçinin Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşması eləcə də Qarabağ probleminin həllinə Avropa İttifaqı və Qərb tərəfindən artan maraq və fəallığın müşahidə olunduğunu vurgulayıb. Hazırda İrəvan və Bakının sülh sazişinə nə qədər yaxın olduğunu demək çətindir. Danışıqlar prosesi aktivdir, lakin mürəkkəb məsələlər həll olunmamış qalır.